Bugünkü orta saatlerinden sonra Qubada hava şəraiti kəskin dəyişib, qar yağmağa başlayıb. Rayonun ucqar kəndlərindən olan Aydın kənd və Buduq kəndlərində qarın hündürlüyü 4-8 cm təşkil edib. Kənd sakinləri bildirib ki, havanın temperaturu da əvvəlki günlərlə müqayisədə aşağı inib. Hazırda rayonda yağıntılı hava şəraiti davam edir. Mütəxəssislər bildirir ki, yağan qarın əkin sahələrinə xeyri olsa da, bir sıra çiçək açan çəyirdəkli meyvə ağaclarına mənfi təsir göstərə bilər. Emin Kərimov, Müşahabə Mikayıl qızı, Elgiz Abdurrahmanov, Dünya TV.